Bugün ben sizi Harici İşler Naziri vazifesine təyin edirəm. Eminim ki, bu yüksek ehtimadı siz doğrulacaksınız. Bu sahə sizin için yeni olsa da, idare etme təcrübəniz kifayət qədər büyüktür. Müxtəlif vəzifələrdə işləmişsiniz, o cümlədən nazir vəzifəsində. Bununla beraber Azərbaycanın harici siyaseti ile bağlı benim tarafımdan defalarla esas istiqamətlər müəyyən edilmiştir ve bu haqda açıklamalar verilmiştir. Bizim harici siyasetimiz açıqdır ve biz öz harici siyaset prioritetlerimizi açıq şekilde beyan edirik ve məqsədlere çatmak için ardıcıl siyaset aparırız. Bütün ölkələrle beraber hüquqlu, karşılıklı hürmet ve eytimat esasında münasibetlerin kurulması bizim esas prinsiplerimizden biridir. Ve hesab edirəm ki, bu sahede Azerbaycan son illerde büyük uğurlar elde edip, Azerbaycan Dünya Birliği'nin layiqətli üzvüdür. Dünyada bize olan hürmet artmaqdadır. Bunu müxtəlif vaxtlarda Azerbaycan'a beynəlxalq aləm tərəfindən göstərilən dəstək eyni şəkildə sübut edir. Bizim dünyadaki rolumuz artır. Bölgədə ölkəmizin iştirakı olmadan, maraqları təmin edilmədən hər hansı bir layihənin icrası qeyri-mümkündür. Və bizim siyasətimiz Azərbaycana illər boyu daha çox dostlar kazandırıbdır ve tesadüfi değil ki bugün bizim beynəlxalq mövqelerimiz kifayet kadar güclüdür. Elbette ki harici siyasetle bağlı esas istiqamətleri ben bugün bir daha qeyd edeceğim ama ondan evvel demek istedim ki ilk növbədə nazirlik sisteminde vəziyyət sağlamlaştırılmalıdır. İlk növbədə təhlil aparılmalıdır. Nöqsanların aradan qaldırılması üçün əməli tədbirlər görülməlidir. Kadr siyasətində şəxsi tanışlıq, rəğbət, dostluq əlaqələri yox. Kadr siyasətində peşəkarlıq, vətənpərvərlik və milli dəyərlər əsas olmalıdır. Peşəkar, vətənə bağlı olan bilikli ve Azerbaycan'ın maraqlarını layiqincə müdafiə edə bilən kadrlar önə çəkilməlidir. Nazirlikdə müxtəlif idarələr arasındaki o cümlədən rəhbər işçiləri arasındaki koordinasiya işləri lazımı səviyyədə təmin edilməlidir. Və nazirliyin fəaliyyəti üçün əlavə tədbirlərin görülməsi haqqında sizdən təkliflər gözləyəcəm. Bizim xarici nümayəndəliklərdə görülən işlər ciddi təhlil edilməlidir. Səfirliklərin işinin səmərəlilik əmsalı müəyyən edilməlidir. Bəzi hallarda bizim xarici səfirliklərimizdə çalışan insanlar öz işine laqeyd yanaşırlar, pasiv olurlar, ülkemizin maraqlarını lazımı səviyyədə müdafiə edə bilmirlər, ülkemizin maraqlarını təmin edə bilmirlər, ülkemiz haqqında reallıqları geniş ictimaiyyətə çatdıra bilmirlər ya da ki bunu etmək istəmirlər. Vaxtaşırı Azərbaycana qarşı ünvanlanan şər böhtan xarakterli iradlara lazımı cavab verə bilmirlər ya da ki bunu etmək istəmirlər. Ona görə bütün bu məsələlər əlbəttə ki sizin gündəlik fəaliyyətinizdə önəmli rol tutmalıdır və bizim xarici nümayəndələrimiz, diplomatlarımız ölkəmizin maraqlarını tam təmin etməlidir. Mən deyə bilərəm ki, bizim xaricdə fəaliyyət göstərən diplomatlarımızın əksəriyyəti yüksək kriteriyalara cavab verir. Ancaq
İlk növbədə vəziyyət təhlil edilərkən nöqsanlara fikir vermək lazımdır. Xarici səfirliklərimiz, xaricdə yaşayan Azərbaycan icmaları ilə, xaricdə fəaliyyət göstərən Azərbaycan icmaları ilə sıx əlaqədə olmalıdırlar. Diaspor təşkilatlarının koordinasiya işinə öz töhfəsini verməlidir. Ki həm diaspor təşkilatları, həm səfirliklər Azərbaycanın maraqlarını və Azərbaycan reallıqlarını çatdırsınlar, Azərbaycan maraqlarını təmin etsinlər. Xarici kütləvi informasiya vasitələri ilə sıx təmaslar olmalıdır. Yenə də Azərbaycan haqqında bəzi hallarda gedən yanlış məlumata dərhal reaksiya verilməlidir. Adekvat reaksiya, formal yox. Çünki bir çox hallarda biz bunu görmürük. Ölkəmiz haqqında qəsdən uydurulan, heç bir əsası olmayan şayələr təqzib edilmir. Əgər mən müdaxilə etməsəm, təqzib edilmir. Ya məşğul olmaq istəmirlər bu işlə, ya başqa göstərişlər alırlar. Bugün siz deyir ki, Azərbaycana qarşı təşkil edilmiş və koordinasiya edilmiş çirkin kampaniya aparılır. Və Azərbaycan vətəndaşları yaxşı bilirlər ki, bunun kampaniyanın mənbəyi və səbəbi nədir? Bir çox səbəblər var, onların arasında bizim müstəqil siyasətimizdir. Milli maraqlara söykənən siyasətdir və bizim özümüzü ləyaqətli aparmağımızdır. Ancaq bu kampaniya adekvat cavab verilir, yoxsa yox, verilmir. Xaricdə bəzi anti-Azərbaycan ünsürlər öz fəaliyyətində, öz çirkin əməllərində, bəyanatlarında yaşadıqları ölkələrin qanunlarını pozurlar, kobudcasını, terrora çağırışlar, konstitusiya quruluşunun dəyişdirilməsinə çağırışlar. Bütün bunlar nəinki Azərbaycanın, bir çox ölkələrin qanunvericiliyində, o cümlədən cinayət məcəlləsində təsbit edilmiş məsələlərdir. Və buna görə bu cinayəti törətmiş insanlar cinayət məsuliyyətindən cəlb edilməlidir. Amma bizim xaricdə fəaliyyət göstərən diplomatik nümayəndəliklər bu məsələyə diqqət yetirirlər. Deyə bilərəm ki, yox, baş qoşmaq istəmirlər, heç kimlə pis olmaq istəmirlər. Bəzi hallarda fəaliyyət göstərdikləri ölkələrdə Azərbaycan maraqlarını yox, həmin ölkələrin maraqlarını müdafiə edirlər. Özlərini yaxşı tərəfdən həmin o ölkələrin yüksək vəzifəli nümayəndələrinə göstərmək üçün. Mən bir də demək istəyirəm ki, biz bütün ölkələrlə normal və dostluq münasibətlərinin, tərəfdaşlıq münasibətlərinin formalaşmasında əməli praktiki addımlar atırıq. Amma o demək deyil ki, öz ölkənin maraqları, öz xalqın maraqları kənarda qalsın və bizim bəzi xarici diplomatlarımız fəaliyyət göstərdikləri ölkələrin elçilərinə çevrilirlər. Buna son qoyulmalıdır. Bu da yanlış kadr siyasətinin təzahürüdür. Bəzi diplomatlar dövlətə xəyanət ediblər, satqınlıq ediblər və bunu gizlətmirlər. Yaşadıqları ölkələrin xüsusi xidmət orqanlarının nəzarətindədirlər. Bizdə kifayət qədər məlumatlar var. Və bugün Azərbaycana qarşı çirkin kampaniya aparan, özünü azərbaycanlı kimi təqdim edən, əslində ermənilərdən də pis olan ünsürlərin mütləq əksəriyyəti yaşadıqları ölkələrin xüsusi xidmət orqanlarının nəzarətindədir. Onlardan pul alırlar, onlardan təlimatlar alırlar. Bizdə kifayət qədər bu məsələ ilə bağlı məlumatlar var. Və bizim xüsusi xidmət orqanlarımız tərəfdaş ölkələrin xüsusi xidmət orqanlarına dəfələrlə bu haqda məlumatlar vermişlər və demişlər ki, biz bilirik ki, filan adamı siz
istigametlendirirsiniz. Falan adama siz ev vermişsiniz. Falan adamın çirkin çıkışları sizin idarenizde yazılır. Bütün biz bunları bilirik. Ve bu bir de demek istedim ki o ülkelerin riyakarlığını gösterir. Çünkü ben bu hakta defalarca demişim. Bir taraftan bize dostluk signalları gönderilir. Üzde taraftaşlık hakkında sözler deyilir. Ama aslında bize karşı kampanya yaparılır. Bunun da məqsədi Azerbaycan'ı zayıflatmak, Azerbaycan'ı sarsıtmak, Azerbaycan'ı lekelemek, Azerbaycan rehberleri hakkında olmayan yalanları yaymak. Ancak artık hayat gösterir ki bunun hiçbir ehmiyeti yoktur. Çünkü Azerbaycan halkı her şeyi özü yaxşı bilir ve bilir ki bugün bizim faaliyetimizde Azerbaycan halkının maraqları her şeyden üstündür. Ve çok güman ki məhz o cümleden buna göre bize karşı bazı hallarda böyle çirkin üsullardan istifade edilir. Bilirsiniz, müxtəlif vaxtlarda bu üsulların məzmunu və formaları dəyişirdi. Vaxtilə dırnaq arası, müstəqil, qeyri-hökumət təşkilatları vasitəsilə bizə hücumlar edilirdi. Halbuki hər kəs yaxşı bilir ki, bu qeyri-hökumət təşkilatları hansı mənbələrdən maliyyələşir. Böyük dövlətlərin xarici siyasət orqanları tərəfindən maliyyələşir. Bir müddət bizə qarşı xarici ölkələrin kütləvi informasiya vasitələri çirkin kampaniya aparırdı. Həm elektron, həm yazılı kütləvi informasiya vasitələri və bu kütləvi informasiya vasitələri hansı mənbələrdən maliyyələşir, bunu da biz bilirik. Bunun heç bir faydası olmadı, əksinə Azərbaycan ictimaiyyəti bunu çox yaxşı dərk edirdi, başa düşürdü ki, bunun məqsədi nədir? Azərbaycanı zəiflətmək, Azərbaycanda xaos yaratmaq, Azərbaycanı 90-cı illərin əvvəllərinə qaytarmaq və ondan sonra bu imkanlardan istifadə edib öz maraqlarını təmin etməkdir. Ona görə bu keçməyəndə indi növbəti çirkin üsullara əl atıldı. Özlərini azərbaycanlı kimi təqdim etməyə çalışan, ancaq mənəvi cəhətdən eybəcərliyin rəmzinə çevrilmiş antimilli ünsürlər indi xarici xüsusi xidmət orqanlarının rəhbərliyi altında Azərbaycana qarşı çirkin kampaniya var. Bu düşünülmüş siyasətdir və bu siyasətin əslində məqsədi Azərbaycan xalqının əsrlər boyu qoruduğu milli dəyərləri sarsıtmaqdır. Bizim mənəvi sütunlarımızı dağıtmaqdır. Çünki Azərbaycan xalqının mentaliteti bunu inkar edir. Heç vaxt bizim tariximizdə belə çirkin üsullardan, yalanlardan, böhtanlardan istifadə edilmirdi. Bu bizə idxal edilir xaricdən. Ona görə bizim diplomatlarımız buna qarşı fəaliyyət göstərməlidirlər. Yoxsa ki, dəymə mənə, dəymərəm sənə prinsipilə işləmək olmaz. Əfsuslar olsun ki, bizim Xarici İşlər Nazirliyində son vaxtlar bu prinsip əsas rol oynayır. Mən demişəm ki, bizim diplomatiyamız hücum diplomatiyası olmalıdır. Milli maraqlar tam təmin edilməlidir. Ancaq bir çox hallarda bunun əksini görürük. Görürük ki, razılaşma prinsipi əsas tutulur. Öz maraqlarını kənara qoyub, kiminsə xoşuna gəlmək üçün səylər göstərilir. Bu haqda bir çox məlumatlarım var. Ona görə siz bu məsələləri nəzərdə saxlayın və bizə elə diplomatik kadrlar lazımdır ki, həm peşəkar olsunlar, milli ruhda olan adamlar olsunlar, milli dəyərlərə bağlı olsunlar və bizi
müdafiə edə bilsinlər, ölkəmizi müdafiə edə bilsinlər. O ki, qaldı bizim xarici siyasətlə əlaqədar əsas prioritetlərimizə. Qeyd etməliyəm ki, bu prioritetlər haqqında mən kifayət qədər geniş ictimaiyyətə açıqlama vermişəm. Bugün bir də demək istəyirəm, siz indi yeni nazir kimi bunu bir daha məndən eşitməlisiniz və Azərbaycan ictimaiyyəti də bunu bir daha eşitməlidir. Bizim qonşu ölkələrlə münasibətlərimiz bizim üçün prioritetdir. Bu münasibətlər çox sağlam zəmində qurulubdur. Artıq həyat və hadisələrin gedişatı onu göstərir ki, bu çox düzgün siyasətdir və qonşu ölkələr tərəfindən də Azərbaycana qarşı olan siyasət çox müsbətdir. Biz bu siyasəti dostluq, mehriban qonşuluq prinsipləri əsasında qurmuşuq və beləliklə heç bir qonşu dövlətlə, təbii ki, Ermənistan istisna olmaqla bizim heç bir problemlərimiz yoxdur. Keçmişdən qalan problemlər həll olunub, bəzi hallarda bəzi ölkələrin dairələri süni şəkildə bəzi problemlər ortaya atmaq istəyirlər, ancaq bunun da heç bir səmərəsi yoxdur. Qonşu dövlətlərlə bizim münasibətlərimiz strateji xarakter daşıyır. Biz bir bölgədə yaşayırıq, biz qonşuyuq və bu qonşuluq əbədi olacaqdır. Eyni zamanda qonşu ölkələrdə yaşayan azərbaycanlılar əlbəttə ki, bu münasibətlərdə xüsusi yer tutur və onların rahat yaşaması təbii ki, bizim üçün çox önəmlidir. Və bu baxımdan da qonşu ölkələrlə münasibətlər xüsusi əhmiyyət daşıyır. Həm siyasi, həm iqtisadi, enerji, nəqliyyat, mədəniyyət, bütün sahələrdə bu münasibətləri yüksək qiymətləndirmək olar. Mən deyə bilərəm ki, bizim qonşularımızla münasibətlər nümunəvi xarakter daşıyır. Çünki dünyada gedən proseslər onu göstərir ki, bəzi hallarda qonşular arasında münasibətlər problemli olur. Bildiyiniz kimi, biz qonşu ölkələrlə üçtərəfli əməkdaşlıq formatında da fəaliyyət göstəririk və onu da bildirməliyəm ki, bu üçtərəfli formatların təşəbbüskarı da biz olur. Və bugün bütün qonşularla müxtəlif konfigurasiyada üçtərəfli əməkdaşlıq formatı icra edilir və bu həm regional təhlükəsizliyə müsbət təsir göstərir, iqtisadi, enerji, nəqliyyat layihələrinin icrasına gözəl zəmin yaradır. Ona görə Xarici İşlər Nazirliyinin fəaliyyətində qonşu ölkələrlə münasibətlər bundan sonra da prioritet kimi qalacaq. Bizim İslam Əməkdaşlıq Təşkilatında fəaliyyət göstərən ölkələrlə də münasibətlərimiz çox yaxşıdır. Azərbaycan müsəlman aləminin bir parçasıdır və beynəlxalq təşkilatlarda ən çox dəstək alan ölkələr biz tərəfdən müsəlman ölkələridir və bizə də müsəlman ölkələrindən ən çox dəstək gəlir və bu yaxınlarda Ermənistanın növbəti hərbi təhribatı ilə bağlı İslam Əməkdaşlıq Təşkilatı bəyanatla çıxış edib, Azərbaycanın haqlı mövqeyini müdafiə edib və biz bunu yüksək qiymətləndiririk və İslam Əməkdaşlıq Təşkilatının xətti ilə Azərbaycanda bir çox tədbirlər keçirilmişdir. Mən bir çox zirvə görüşlərində iştirak eləmişəm və həmişə öz çıxışlarımda və öz fəaliyyətimdə İslam aləmində əməkdaşlığın, həmrəliyin inkişafına fikir vermişəm, səylər göstərmişəm və bəzi müsəlman ölkələri arasında mövcud olan ixtilafların yumşaldılması ya da ki, aradan qaldırılması üçün Azərbaycan öz səylərini əsirgəmir və bəzi hallarda bu səylər yaxşı nəticələrə gətirib çıxarır. Çünki ilk növbədə müsəlman aləmində həmrəylik olmalıdır ki, biz öz ənənəvi dostlarımızla öz gələcəyimizi
sağlam zeminde qura bilək. Türk dilli dövlətlər bizim üçün qardaş xalqlardır və bütün türk dilli dövlətlərlə bizim çox gözəl münasibətlərimiz var. Bildiyiniz kimi hal-hazırda Azərbaycan türk dilli dövlətlərin əməkdaşlıq şurasına sədrlik edir. Və onu da bildirməliyəm ki, türk dilli ölkələrin zirvə görüşləri uzun illərdir ki, keçirilir. Azərbaycan və digər postsovet ölkələr müstəqiliyə qovuşduqdan sonra dərhal belə zirvə görüşləri keçirilir. Ancaq türk dilli dövlətlərin əməkdaşlıq şurası təşkilat olaraq Naxçıvan şəhərində yaradılıbdır. Azərbaycanda Naxçıvan şəhərində keçirilmiş zirvə görüşlərinin birində belə bir təşkilat yarandı və hal-hazırda təşkilat öz potensialını gücləndirir və onu da bildirməliyəm ki, türk dilli dövlətlərin əməkdaşlıq şurası da bu yaxınlarda baş vermiş sərhəd münaqişəsi ilə bağlı Azərbaycanı dəstəkləyən açıqlama vermişdir. Bizim Avropa İttifaqı ilə əlaqələrimiz də çox möhkəm zəmində qurulub. Avropa İttifaqına üzv 9 dövlətlə Azərbaycanın strateji tərəfdaşlıq haqqında sənədləri vardır. Bu, Avropa İttifaqının üçdə bir hissəsidir. Və hal-hazırda Avropa İttifaqı ilə Azərbaycan arasında yeni saziş üzərində iş aparılır. Sazişin böyük hissəsi razılaşdırılıb. Siz dərhal bu məsələ ilə məşğul olmalısınız və bugün hələ ki razılaşdırılmamış məsələlərə fikir verin. Hesab edirəm ki, Azərbaycan maksimum dərəcədə konstruktivlik göstəribdir və bugün hələ də razılaşdırılmamış məsələlər bizim üçün indiki formada onları qəbul etmək, deyə bilərəm ki, çox çətin olacaq və əhəmiyyətsiz olacaqdır. Çünki mən demişəm ki, biz nə üçün yeni saziş imzalamalıyıq ki, öz maraqlarımızı daha böyük dərəcədə müdafiə edək, təmin edək və qarşı tərəf də həmçinin. Onlar nə üçün Azərbaycanla bu sazişi imzalamaq istəyirlər ki, öz maraqlarını müdafiə etsinlər, təmin etsinlər. Bu da təbiidir. Ancaq gərək bu maraqların uzlaşması olsun. Yəni, biz heç vaxt bizi qane etməyən, yaxud da ki, bizə hansısa problem yarada biləcək sazişə imza atmarıq. Bu, əhəmiyyətsizdir, mənasızdır. Biz Azərbaycan xalqına məlumat verməliyik ki, nə üçün biz bunu edirik? Biz edirik ki, daha yaxşı şərait olsun, əməkdaşlıq üçün daha yaxşı imkanlar yaransın, xalqımız üçün daha geniş imkanlar açılsın. Yoxsa elə saziş imzalasın deyə sazişə qol çəkmək düzgün olmaz. Və bizim mövqeyimiz də tam açıqdır. Bugün mən bütün ictimaiyyətə bunu bildirirəm. Hesab edirəm ki, kompromis üçün yer var, ancaq gərək xoş niyyət olsun və qarşılıqlı iradə olsun. Azərbaycan tərəfində bu iradə var. İndi ümid edirəm ki, bu danışıqlar uğurla davam edəcək. Onu da nəzərə almalıyıq ki, hal-hazırda Avropa komissiyasının yeni tərkibi formalaşıbdır və biz əlbəttə ki, Avropa İttifaqının Azərbaycana münasibətinin statusunu özümüz üçün daha dəqiq müəyyən etməliyik. Biz bəri başdan o mövqedə idik ki, real olmayan hədəflər qoymayaq qarşımıza. Çünki sonra bu hədəflərə çatmayanda məyusluq yarana bilər, qarşılıqlı inamsızlıq yarana bilər. Ona görə elə məqsədlər qoymalıyıq ki, ona biz çata bilək. Və bu məqsədlər bizim necə deyirlər, maraqlarımıza uyğun olsun. Ona görə bu istiqamətə hesab edirəm ki, gələcək fəaliyyət də uğurlu olacaqdır. Təbii ki, Amerika Birləşmiş Ştatları ilə bizim münasibətlərimiz çox böyük əhəmiyyət daşıyır və bu münasibətlərin böyük tarixi var, həm siyasi, iqtisadi, enerji sahəsində. Çox yaxşı nəticələr var. Təhlükəsizlik sahəsində yaxşı nəticələr var.
Azərbaycanın Əfqanistanda sülh məramlı missiyalarında göstərdiyi səylər Amerika tərəfindən yüksək qiymətləndirilir və bildiyiniz kimi Azərbaycan üzərindən çox önəmli nəqliyyat dəhlizi keçir və buna şimal nəqliyyat dəhlizi deyilir. Əslində bu hava nəqliyyatıdır və yüklərin təhlükəsiz şəkildə nəql edilməsi bu gün hər bir ölkə üçün çox önəmlidir. Bizim siyasi münasibətlərimizin inkişafına gəldikdə hesab edirəm ki, bu gün bu münasibətlər çox yaxşı səviyyədədir və Prezident Trumpın mənə göndərdiyi bir çox məktublarda Amerika Birləşmiş Ştatlarının Azərbaycana olan xoş münasibəti öz əksini tapır və son məktubunda qeyd eləmişdir ki, bizim iki böyük dövlətimiz birlikdə bundan sonra da çalışacaq. Mənim də Prezident Trumpa göndərdiyim məktublarda bizim münasibətlərimizin əhəmiyyəti qeyd olunur və əminəm ki, bundan sonra da bu əlaqələr uğurla inkişaf edəcək. Bu əlaqələrin gələcəyi hesab edirəm ki, çox müsbət olacaqdır. Bizim strateji investorumuz Böyük Britaniyadır. Böyük Britaniya ilə də bizim çox sıx tərəfdaşlıq münasibətlərimiz var. Əvvəlki dövrdə biz bu münasibətləri eyni zamanda Avropa İttifaqı prizmasından təhlil edirdik, dəyərləndirirdik. Amma artıq Böyük Britaniya Avropa İttifaqının üzvü deyil və həm bizim, həm də onların qarşılıqlı marağı gündən günə artır. Böyük Britaniyanın BP şirkəti bizim strateji tərəfdaşımızdır. Bu tərəfdaşlığın artıq 25 ilini biz qeyd eləmişdik keçən il və bundan sonra ən azı 25-30 il birlikdə çalışacağıq. Ancaq əlbəttə ki, bu iki tərəfli münasibətlərə də müsbət təsir göstərdi. Ancaq hər iki tərəfin fikri ondan ibarətdir ki, biz qeyri-neft sektorunda daha böyük işlər görməliyik. Bir sözlə, bu əlaqələr də bizim üçün çox önəmlidir. Biz bildiyiniz kimi hal-hazırda qoşulmama hərəkatının sədriyik. Və bu sədriliyi 120 ölkənin yekdil qərarı ilə qazanmışıq və bu sədriliyi öz üzərimizə götürəndə mən demişdim ki, bu formal sədrilik olmayacaqdır. Biz beynəlxalq təşkilatlarda qoşulmama hərəkatına üzv ölkələrin maraqlarını eyni zamanda beynəlxalq hüququ, ədaləti dəstəkləyəcəyik və bunu əməli işlərdə göstərdik. Bu pandemiya dövründə qoşulmama hərəkatının zirvə görüşü bizim təşəbbüsümüzlə keçirildi. Eyni zamanda Türk dilli dövlətlərin əməkdaşlıq şurasının zirvə görüşü keçirildi. Biz qoşulmama hərəkatına üzv ölkələrə humanitar yardım göstərdik. Həm birbaşa, həm də Ümumdünya Səhiyyə Təşkilatı xətti ilə. Və qoşulmama hərəkatı adından BMT Baş Assambleyasının xüsusi sessiyasının təşəbbüskarı biz olmuşuq və bu təşəbbüsə bildiyiniz kimi 130-dan çox ölkə qoşuldu və hesab edirəm ki, bu bizim növbəti siyasi uğurumuzdur. Və əlbəttə ki, fəaliyyətinizin əsas hissəsi Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həllinə istiqamətləndiriləcək. Bu, bizim üçün əsas məsələdir, bu, milli məsələdir və son illər görülmüş tədbirlər nəticəsində bütün beynəlxalq təşkilatlar bu məsələ ilə bağlı öz mövqeyini ortaya qoyublar. Əgər münaqişə getdiyi dövrdə BMT Təhlükəsizlik Şurası 4 qətnamə qəbul edibsə, ondan sonraki dövrdə bütün digər təşkilatlar da oxşar qərar və qətnamələr qəbul edib. ATƏT,
İslam Əməkdaşlıq Təşkilatı, Avropa Parlamenti, Avropa Şurası Parlament Assambleyası, Qoşulmama Hərəkatı, NATO və digər təşkilatlar. Və son vaxtlar, 2 il bundan əvvəl Avropa İttifaqı ilə Azərbaycan arasında paraflanmış tərəfdaşlıq prioritetləri sədəndində də ölkəmizin ərazi bütövlüyü, suverenliyi və sərhədlərin toxulmazlığı ilə bağlı xüsusi bənd var. Yəni, hüquqi baza tam təmin edilib. O ki, qaldı münaqişənin həllinə bizim mövqeyimizdə qeyd etdiyim kimi heç bir dəyişiklik ola bilməz. Dağlı Qarabağ bizim tarixi torpağımızdır və ölkəmizin ərazi bütövlüyü təmin edilməlidir və bərpa edilməlidir. Bu bir mənalıdır və heç bir ölkə qondarma Dağlı Qarabağ Respublikasını tanımayıb və orada bu yaxınlarda keçirilmiş qondarma seçkilər bir də bunu təsdiqlədi. Çünki bütün aparıcı dövlətlər, qonşu dövlətlər, aparıcı beynəlxalq təşkilatlar bu seçkilərin tanınmaması ilə əlaqədar bəyanatlar vermişlər. O ki, qaldı danışıqlara, mən bir də demək istəyirəm ki, biz imitasiya naminə danışıqları aparmaq fikrində deyilik. Mənasız video konferanslar aparmaq fikrində deyilik. Bunun mənası olmalıdır. Və mən demişəm ki, Minsk qrupunun çox fəal işi olmalıdır və onların mandatı çərçivəsində təkcə təmas xəttində yaxud da ki, dövlət sərhədində atəşkəsin təmin edilməsi məsələsi yox, mahiyyət üzrə danışıqlar aparılmalıdır və bunun üçün artıq uzun illər ərzində formalaşmış baza var. Ancaq Ermənistan öz destruktiv addımları ilə, qeyri-konstruktiv bəyanatları ilə və sərhəddə və təmas xəttində törədikləri hərbi cinayətləri ilə bütün bu danışıqlar konstruksiyasını məhv edir. Ermənistan danışıqlar formatını dəyişmək istəyir, danışıqların mahiyyətini pozmaq istəyir. Yəni, faktiki olaraq, bugün Ermənistan danışıqlar prosesini dağıdır və bunu hər kəs görür. Sadəcə olaraq, Ermənistan rəhbərliyinin açıqlamalarına fikir vermək kifayətdir. Onların hərbi rəhbərliyi bizi hədələməyə çalışır. Yeni torpaqların işğalı ilə bizi hədələmək istəyir. Ancaq bunlara bugünlərdə verilən dərs, hesab edirəm ki, uzun müddət bundan sonra onların yaddaşından silinməyəcək. Azərbaycan öz ərazi bütövlüyünü bərpa edəcək və Azərbaycan xalqının səbrinin həddi var. Ona görə danışıqlar mahiyyət üzrə aparılmalıdır və biz əgər görsək ki, bu danışıqlar əhəmiyyətsizdir, onda buna uyğun şəkildə öz addımlarımızı da və bəyanatlarımızı da verəcəyik. Demək olar ki, bizim xarici siyasətlə olan əsas məsələləri mən qeyd etdim. Əlbəttə, bu görüş əsnasında bütün başqa məsələləri əhatə etmək vaxt baxımından mümkün deyil. Ancaq əminəm ki, sizin idarə etmədə əldə etdiyiniz təcrübə sizə imkan verəcək ki, qısa müddət ərzində işin içinə girəsiniz və dediyim kimi, Azərbaycan xarici siyasəti ölkəmizin maraqlarını tam təmin etmək üçün öz sözünü deyəcəkdir. Sizə fəaliyyətinizdə uğurlar arzulayıram. Möhtərəm cənab prezident, ilk olaraq bu yüksək etimada görə mən sizə dərin minnətdarlığımı bildirmək istərdim. Cənab prezident, mən sizi əmin etmək istərdim ki, bugünləri burada
səsləndirdiyiniz bütün fikirlər Xarici İşlər Nazirliyinin fəaliyyətinə dair qeyd etdiyiniz bir sıra nöqsanlar və ölkəmizin strateji maraqlarının təmin edilməsi istiqamətində əsas istiqamətlər və vəzifələrlə bağlı olaraq sistemli və davamlı fəaliyyətin təmin edilməsi üçün əlimdən gələn bütün səyləri əsirgəməyəcəm. Bu qoyulan vəzifələrin öhdəsindən gəlmək üçün qısa müddət ərzində siz qeyd etdiyiniz kimi sahə yeni olsa da ancaq bütün bacarığımı və biliklərimi bu sahəyə yönəldərək vəziyyəti daha dərindən təhlil edərək diqqətinizə bir sıra təklifləri təqdim edəcəyik. Həm Xarici İşlər Nazirliyinin mərkəzi aparatı, eyni zamanda bizim bütün diplomatik nümayəndələrimiz və səfirliklərimizin birgə işi təmin ediləcək və əsas məqsəd qeyd etdiyiniz kimi ölkəmizin strateji maraqlarının təmin edilməsi, onların qorunması son illər ərzində rəhbərliyinizlə əldə edilən ölkəmizin artan beynəlxalq imicinin və nüfuzunun daha da möhkəmləndirilməsi, beynəlxalq aləmdə Azərbaycan sözünün daha da gür, belə demək olarsa, eşidilməsi istiqamətində fəaliyyətimizi quracağıq. Və eyni zamanda, cənab prezident, mən fürsətdən istifadə edərək bir məsələni də təşəkkürümü bildirmək istərdim ki, sizin məni təhsil naziri təyin etdiyiniz müddət ərzində sizin hər zaman sahəyə olan diqqət və qayğınızı bütün təhsil işçiləri, təhsil sistemi hiss etmişlər və bu müddət ərzində sizin imzaladığınız çoxsaylı sərəncam və dövlət proqramları nəticəsində hər il yüzlərlə yeni məktəb binalarının tikintisi, təhsil sisteminin infrastrukturunun müasirləşdirilməsi, davamlı şəkildə bu müddət ərzində təhsil işçilərinin sosial müdafiə əmək haqqlarının artırılması, onların sosial vəziyyətlərinin yaxşılaşdırılması, tələbə yerlərinin artırılması son illər ərzində olduqca böyük templərlə inkişaf edirdi və bu fürsətdən istifadə edərək bütün təhsil ictimaiyyəti adından sizə buna görə dərin minnətdarlığımı bildirmək istərdim və bir daha sonda onu qeyd etmək istərdim ki, tərəfinizdən göstərilən yüksək eytimada əlimdən gələn edəcəm ki, buna layiq olum və qarşıda qoyulan vəzifələrin icrası üçün bütün səylərimi yönəldəcəm sizin qeyd etdiyiniz məsələlərin sistemli şəkildə həll edilməsi üçün. Sağ olun. Sizi təbrik edirəm və sizə uğurlar arzulayıram. Sağ olun.